İlin son gecəsi, baxdıqca baxılan kanalda ATV-də şənlik var. Bol əyləncə. Amma Kemal əgər üzrü sayasanda içini qoya bilmədim. Zarafat. Yeniniz mübarək. Çəkdin qaldı. Sən bura gəl. Sən də çoxuşsun da. Nə deyirsən? Arzular, diləklər. Hər bir ocağın, hər bir evin ruzusu bol olsun. Və daha nələr nələr. Həmrəyli günü qanımı qaratma, ver mən sənə. Səndə qorxutsan. 31 dekabr. Məsafələr kesin. Saat 21'də ATV-də. Yeni ili ATV ilə qarşılayır. Bayramınız mübarək!